Hoş gördük hər birinizi. Bugünkü videoda biz 3 ədədin ekobunun tapılmasına baxacağıq. Ümumiyyətlə ekob nədir? Gəlin ilk öncə bunun tərifinə baxaq. Ekob A və B natural ədədlərinin hər ikisinə bölünən ən kiçik natural ədəddir. Yəni belə deyək, elə bir ədəd tapmalıyıq ki, bu ən kiçik olmalıdır və həm A-ya, həm də B-yə bölünməlidir. Gəlin ilk öncə baxaq görək bu bölmə əməliyyatı necə olur? Bölmə əməliyyatının sistemini yazılıb bura. Bölünən, bölən, qismət. Və bizə nə lazımdır? Bizə bölünəni tapmaq lazımdır. Biz 3 ədədin ekobunu tapanda eyni ilə 2 ədəddə olduğu kimi, məsələn, gəlin bu misala baxaq. 28, 36, 24. Bizdən tələb olunan misal bu 3 ədədin ekobunu tapmaqdır. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, elə bir ədəd tapmalıyıq ki, həm 28-ə bölünsün, həm 36-ya bölünsün, həm də 24-ə bölünsün. Təbii ki, ilk öncə biz nə edirik? Həmişəki kimi verilən ədədləri sadə vurğularına ayırırıq. Gəlin ilk öncə başlayaq 28-dən. 28-i sadə vurğularına ayırırıq. Yəni ki, sadə ədədlərə bölə-bölə gedirik. 28 2-yə bölünür 14, 14 2-yə bölünür 7, 7 7-yə bölünür 1, 36-ya keçirik. 36 bölünür 2-yə 18, 18 bölünür 2-yə 9, 9 bölünür 3-ə 3, 3 də 3-ə bölünür 1. Sonra isə 24-ə keçir. 24 bölünür 2-yə 12, 12 bölünür 2-yə 6, 6 bölünür 2-yə 3, 3 bölünür 3-ə 1. Və əkobu tapanda nə edirik? Əkobda hər zaman ən böyük ədədə diqqət edirik. Yəni ki, burada 36 ən böyük ədəddir. Belə deyək, ən böyük ədəd burada biraz paxıl olur, oğurluq edir. Yəni qonşulara baxır. Qonşularda olan özündə olmayan nə var burada? Məsələn, görürük ki, 36-da bir dənə 2 var, 2 dənə 2 var, bir dənə 3 var, 2 dənə 3 var. Və qonşuda 28-ə baxır. 28-də gör ki, 7 özündə yoxdur. 7-ni gətirir. 7-ni yanına gətirir. Vurulsun 7. Və digər qonşusuna baxır. Digər qonşusunda görür ki, 3 dənə 2 var. 1, 2, 3. Amma özündə 2 dənə 2 var. Bu 2-nin birini də gətirir. Bu 2-nin birini də gətirir. Vurulsun 2. Amma 3-ə baxırıq, 3 36-da var. Ona görə 3-ü gətirmir. Və bu nə deməkdir? Bu deməkdir ki, 36 vurulsun 7, vurulsun 2. Yəni ki, bu vurğuları vururuq bir-birinə. 36 vurulsun 2, vurulsun 7, alırıq 504. Və beləliklə biz 3 ədədin ekobunu tapdıq. 504 həm 28-ə bölünür, həm 36-ya, həm 24-ə. Və ən kiçik bölünəndir. İndi isə keçək digər misala. 3 ədədin ekobu 16, 48, 42. Gəlin başlayaq 16-dan. 16-nı bölürük 2-yə 8, 8 bölünür 2-yə 4, 4 bölünür 2-yə 2, 2 bölünür 2-yə 1. 48 bölünür 2-yə 24 bölünür 2-yə 12, 12 bölünür 2-yə 6, 6 bölünür 2-yə 3, 3 bölünür 3-ə 1. İndi isə 42, 42-ni də bölürük 2-yə, 42 bölürük 2-yə 21, 21 bölünür 3-ə, 2-yə bölünmür, 3-ə bölünür 7, 7 bölünür 7-yə 1. İndi isə dediyim kimi, ekobda nəyə baxırıq? Ən böyük ədədə baxırıq. Ən böyük ədəd hansıdır burada? 48. Ən böyük ədəd qonşulara baxır. Yəni qonşuda olub, özündə olmayan həmin bu vurğuları özünə gətirir. Baxırıq, 48-də nə var? 4 dənə 2 var. 1, 2, 3, 4. 4 dənə 2 var. Həmin 16-da var. Ona görə 16-dan heç nə gətirə bilmir. Çünki eynidir. Sonra 42-yə baxır. 42-də nə var özündə olmayan? 2 var özündə. 3 var özündə. 7 yoxdur. Ona görə 7-ni götürür, gətirir öz yanına. Vurulsun 7. Və buradan nə alırıq? 48 vurulsun 7. Və beləliklə alırıq 336. Deməli, 3 ədədin ekobu 336 həm 16-ya bölünür, həm 48-ə, həm 42-yə. Dediyim kimi, ekob nədir? Ən kiçik ortaq bölünən. Yəni, elə bir ədəd tapırıq ki, ekobun içində olanların hamısına bölünsün. Məsəl üçün, biz burada 3 ədəddir. 3 ədədli ekoba baxırıq. 16, 48, 42. Və beləliklə daha bir videonun sonuna gəldik. Videonu bəyənib, rəy yazmağı unutmayın.